Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Hərbi xidmətə yararlı yaxud yararsız olması barədə qərar verilməsi qaydası dəyişir. Bu, Milli Məclisin 16 oktyabrda keçiriləcək iclasının gündəliyinə daxil edilən hərbi vəzifə və hərbi xidmət haqqında qanuna təklif edilən dəyişiklikdə əksini tapıb. Ekspert qeyd edib ki, yeni qərara əsasən hərbi komissarlıq özü tibbi cəhətdən yoxlama apara bilməyəcək. Onun sözlərinə əsasən yoxlanış müvafiq orqan tərəfindən həyata keçiriləcək. Son vaxtlar hərbi komissarlıqlarda bu istiqamətdə negativ halların artdığı barədə mənim məlumatım yoxdur. Təbii ki, yayınanlar olur. Amma bütövlükdə bu məsələlərdə ciddi şəkildə irəliləyiş əldə olunarsa, o zaman struktur islahatına getməyə dəyər. Biz bunun çox şahidi olmuşuq ki, bir sıra sahələrdə yaradılan qurumlar əvvəlkindən çox da effektli işləməyib. Hər halda düşünülübsə, yeni qurum bu məsələyə baxsın.